Gələn il dövlət büdcənin gəlir və xərclərində bu illə müqayisədə artım proqnozlaşdırılır. Big Az bildirir ki, iqtisadçı alim Vüqar Bayramov Maliyyə Nazirliyinin ictimaiyyətə təqdim etdiyi gələn ilin dövlət büdcəsi layihəsinin xülasəsinə münasibət bildirib. İqtisadçı hesab edir ki, dövlət büdcəsində neftin bir barelinin qiyməti 55 dollardan az nəzərdə tutulması daha məqsədə uyğun olardı. Bu 2019-cu illə müqayisədə hər bareldə 5 dollar az olsa belə neft bazarındakı volatilliyi nəzərə alsaq qiymətin daha aşağı götürülməsi lazım idi. İqtisadçı və Sosial İnkişaf Mərkəzi neftin büdcəsindəki qiymətini 50 dollar təklif edir.